Bugün koronavirus infeksiyasına 38 yeni yoluxma faktı qeydə alınıb. 39 nəfər müalicə olunaraq sağalıb. Yoluxanlarla sağalanların statistikasının yaxınlaşması insanları bir daha diqqətli olmağa səsləyir. Ekspertlər bildirir ki, karantin rejiminin yumşaldılması insanları arxayınlaşdırmamalı, əksinə ehtiyat tədbirlərini daha da gücləndirməlidirlər. Sosial həyatın ayrı-ayrı sahələrində xeyli yumşalmalar var. Artıq toylara icazə verilib. Kütləvi tədbirlər icazə verilib. Əgər burada da karantin qaydaları gözlənilməsə, əlbəttə biz yeni bir dalga ilə üz-üzə qala bilərik və hesab edirəm ki, hələlik nə qədər karantin bitmir, biz karantin davranışlarını gözləməliyik ciddi şəkildə. Təəssüflər olsun ki, insanlar sanki elə davranırlar ki, hər şey bitib. Bu şəkildə olmaz davranmaq. Son 5 gün ərzində vaksinasiya olunanların sayı ümumilikdə artım nümayiş etdirir. Elə bu səbəbdəndir ki, ölkəmizdə koronavirusla bağlı stabil olsa da bir çox ölkələrdə vəziyyət gərgin olaraq qalır. Misal üçün, Rusiyada koronavirusun yeni dalğası hökum sürür. Ümumdünya Səhiyyə Təşkilatı koronavirusun delta ştammı barədə də xəbərdarlıq edib. Yeni ştamla hətta küçədə xəstənin yanından keçərkən belə yoluxmaq mümkündür. Delta plus ştamı çox yoluxucu və letallıq göstəriciləridir. Yüksəkdir, məsələn, Rusiyada aparılan müşahidələr göstərir ki, bu ştamla yoluxanlar daha ağır keçirdirlər xəstəlikləri və artıq hiss olunur ki, digər mövcud ştamlardan daha agresivdir bu ştam. Ona görə də hər halda ölkəmizə gəldiyi təqdirdə, çünki Azərbaycan qloballaşan dünyanın bir hissəsidir, Rusiyadan bura daim axım var və bu virusun ştamın sabah ölkəmizə peyda olmasına heç bir təminat yoxdur. Baxımdan da biz hər an ehtiyatlı olmalıyıq. Dünyada yeni növ koronavirus ştamlarının yayılması virusun necə təhlükəli olduğunu bir daha göstərir. Ölkəmizin və dünyanın bu virustan xilas olmasının yolu vaksinasiyadan, karantin rejiminin qaydalarına əməl etməkdən, sanitar gigiyenik normalara, sosial məsafəyə nəzarət etməkdən keçir. Nəzərə alsaq ki, son günlər karantin rejimində yumşalmalar gedir, bu hər bir vətəndaşın üzərinə həm də böyük bir məsuliyyət qoyur.